Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində Dəmiryol Poliklinikasına yaxın kupçalı, ipotekaya yararlı 3 otaqdan ibarət həyət evi çıxıb satışa. Küçə yolları asfaltdır. Yaxınlıqda ticarət obyektləri, uşaq bağçası, məktəb, marşrut yaxınlıqdan keçir. 202-92 nömrəli marşrutlara yaxındır. Evin qiyməti 105 min manat təyin olunub. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Əgər sizin də satışda mülkünüz varsa, bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. Yataq otağıdır. Bura mətbəxidir, istif olunandır. Bura isə sanitar qovşağıdır. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni evlər satışa çıxanda xəbəriniz olsun. Sağ olun, bu qədər.